Selam Aziz Hanımlar. Yeni bir videoda sizinle yeniden görüşürüz. Bugün sizler için kelem dolması hazırlayacağım. Kelem dolması için evvelce bize ne lazımdı? Kıyma, şüyüt, keşniş, kelem, yumru düğü, tuz, istiyot, sarı kök ve bir de soğan. Siz soğanı isteseniz eğer xırda xırda da doğrayabilirsiniz. Sadece ben ağza gelmemesi için et çeken maşından etle birlikte çekirim. Burada göreceksiniz içinde soğanları. Lap xırda olsun diye et çeken maşından çekirim. Deməli, mən bir de onu qeyd edeyim ki, tomat pastasını ne için istifadə edirəm? Tomat pastasını sonda sos kimi üstünə gəzdirməyə, lap bişənə yaxın. Onun için istifadə edeceğim. Bir xoray qaşığı tomat pastasıdır. Eğer sizin evde təzə pomidor varsa, təzə pomidordan da qabığını soyup sürtkəcdən keçirip istifadə edə bilərsiniz. Daha sonra bazı bölgelerde buna təzə nane de katırlar. Eğer sevirsinizsə nanenin dadını, onu da katabilirsiniz. Bir de onu qeyd edeyim ki, dolmada, kelem dolmasında şabalıt ve quru alçadan da istifadə edirlər. Ama bizde bir o kadar sevilmediği için, ben bunu əvəz etmək için limondan istifadə edeceğim. O turş məzə dadı elde etmək için. Soğanı qatdıqdan sonra indi sizin için göyərtini doğrayacağım, əlavə edeceğim. Etap-etap hamısını bir-bir sizin için göstereceğim. Artıq göğərtisini doğradım. Yenə qeyd edirəm, göğərtilərdən mən kişniş ve şüyütdən istifadə elədim. Siz əgər varsa təzə nanədən de istifadə edə bilərsiniz. Bəzi zonalarda reyhan da istifadə edirlər, amma reyhan bunun dadını dəyişir, tamam başqa bir dad əmələ gətirir. Mən düzünə qalsa reyhanı yalnız badımcan, biber, pomidor dolmasında sevirəm. Bunda isə yalnız kişniş, şüyütdən istifadə edirəm ve varsa evde təzə nanədən. İndi sizinlə birlikte sarı kökünü əlavə eləyək. Ədviyyatlar da yenə qeyd edirəm, zövqə uyğun əlavə eləyəcəksiniz. Əgər sevirsinizsə, darçın da əlavə eləyə bilərsiniz. Artıq içliyi hazırdır. İçliyi hazır olandan sonra bunu bir qırağa qoyuram. Yenə qeyd edirəm. Mal əti, biraz quyruq, azacıq yumru düyü, kişniş, şüyü, duz, istiyot, sarı kökdən istifadə elədim mən içliyi üçün. Siz bunu öz zövqünüzə uyğun artırıb azalda bilərsiniz. Mən ümumiyyətlə keçən həftə xanımlar mənə deyirlər ki, ölçü nə qədər qataq düyünü, məsələn göyərçisini, bu sizin ətinizin miqdarından və ağız dadınızdan asılıdır. Kimisi çox istiyotlu sevir, kimisi çox duzlu sevir, kimisi düyüdən az istifadə edir. Bu yenə də öz sizin aile üzvlərinizin ağız dadından asılıdır. İndi də keçək kələmə. Əgər ilk dəfə yeni ailə qurmuşsunuzsa, kələm dolmasını yeni hazırlayacaqsınızsa, bazardan alanda mütləq dolmalıq kələm olmasını deyin. Dolmalıq kələm adətən turşuluq kələmdən yüngül olmasından fərqlənir, rənginin açıq olmasından fərqlənir. Yüngül və çox sert olmamalıdır. Yarpaqları yumuşaqdır. Yəni bir dəfə qaynar suya salıb çıxardan kimi yumuşalır, rahat bükmək alınır. Deməli, əvvəlcə qaynar qazana qoymamışdan qabaq neynirik? Bu hissəsini kəsib çıxaracaq. Daha sonra qaynayan suyun içinə qoyuruq. 1-2 dəqiqə gözləyib yarpaqlar ayrıldıqca çıxardıb aş üzərinə qoyacaq. Artıq kələmin yarpaqları hazırdır. Qaynadı, tam qaynadı, yarpaqlar ərimir. Sadəcə o biraz bükəcəyimiz qədər yumuşalsa bizə kifayət eləyir. Bu kök hissədən azad eləyib tək-tək bükməyə başlayacaq. Kimisi hər iki tərəf ucunu bağlayır. Mən bir tərəfdən ucunu açıq saxlayıram ki, ətin kəfi rahat çıxa bilsin. Sizə artıq necə rahatsa elə də bükə bilərsiniz. Bükmək hissəsini indi göstərəcəm sizə. Əvvəlcə qazanın alt tərəfinə bu yarpaqlardan birini qoyub, daha sonra büktüyümüz dolmalar bir-bir içinə düzəcəyik. Və budur, artıq bükmüşəm, hazırdır dolmalarımız.
Yine deyirəm, kimisi turşu mesela dad əlavə eləmək üçün içinə alça qurusu da əlavə eləyir. Bizə sevilmədiyinə görə mən belə limonlar, nazik dilimlər doğrayıb qoydum. Sosunu isə artıq bişənə yaxın əlavə eləyəcək. Sosunda dediyim kimi kərəyağı və tomat pastasından, kim istəsə pomidordan da soyulub, rəndədən keçirilmiş pomidordan da istifadə edə bilər. Bunun üzərinə kəfini çıxartmaq üçün belə qapaq çevirəcəyik. Kəfi çıxandan sonra qapağı götürə bilərik artıq. Və beləcə əziz xanımlar, bir buğum qaynadıqdan sonra hazırladığımız bu sosu əlavə edirəm bütün hər yerinə. Bu sosla bərabər də biraz da yenə qaynayacaq, azacıq sosu indi hər yerinə gəzdirəcəm. Azacıq qaynayacaq, artıq servis eləni sizin üçün yenidən çəkəcəm. Və budur artıq hazırdır əziz xanımlar. İnşallah videonu beğendiniz. Siz de öz pişirdiğiniz kələm dolması reseptleriyle komentlerde bizimle bölüşün. İnşallah hazırlayarsınız, hoşunuza gələr. Gələn videolarda görüşmək ümidiyle. Sağ olun, sağlıqla kalın.